satmam. Bu hansı versiyasıdır Pabe'den bunların? İkinci versiyası. İkinci versiyası deyilsin. Bu zavod qara rəngi olub, yoxsa sonradan ağ rəng? Sonradan ağ rəng. Bak, baxırıq. Pabeda. Dəyərli izləyicilərimiz, dəyərli avtomobil TV izləyiciləri. Gəlmişdik Göyçay maşın bazarı çəkilişinə və burada bir maşın gəlib, amma satmır. Satmır, hətta maşına. Nə qədər təklif elədilər maşına? 40 min. Necə, yolda gələndə təklif elədilər? Yəni, necə? Göyçayda, rayonun özündə. Bu kolleksiyacı təklif elədi, ya kim təklif elədi? Ya təklif elədi, düzü satmıram. Niyə satmırsınız axı? Ay maşallah. İndi bəlkə gözü qalar, sonra nə bilim. Olur da gözü qalar, nə bilim. Allahın işidir. Gözü də yer. Ay maşallah, yaraşır. Bak, qara maşın, ağ köynək. Nə tərdi? Qara oğlan. Özə qara oğlandı. Yevlan qara oğlandı. Bəli, Yevlan qara oğlanı. Hə, nə tər maşındır? Bir otur qardaş, bir roluna otur, bir görək. Dəyərli izləyicilərimiz, şərhlərə qeyd eləyin. Necə bir maşındır, xoşunuza gəlirmi? 2-4 motordur üstündə, karobkası buradadır. Hə, nə tərdi? Bir pəncərəni bağla, bir qolu çıxar buradan. Necə? Uşka yoxdur burada. Yox, buradan çıxartı qolu. Amma satılmır, satılmır, onu qeyd eləyər. Bu nəyin disklərdir bu? Opel. Opel disklərdir, yaraşır. Bitti göstərir, disklər bitti göstərir. Bilən belə bir şəkli çəkək altdan yuxarı, maşallah. Paralarda Galinwagen. Təsəvvür edin, axşam gelirsiniz yoluna, ışıq salır gözünüzə, qabaqdakı maşın elə bir, elə bir Galinwagen gəlir. Gələndə görür ki, tamam başqa bir maşın. Amma onu deyim, ağı bunun o qədər viddi görsənmir. Düzdür, ağı qəşən görsənir, amma qarası viddi göstərir maşını. Qara viddi göstərir. Dəyərli izləyicilərimiz, baxın. Bunun da ləzzəti ayrıdır. Məndə ola bunu nə yığaram. Bax, siz olsanız bu maşını hansı formada yığarsınız? Şərhlərə qeyd eləyin, fikirləriniz mənim üçün maraqlıdır. Hansı əlavələri edərsiniz? Bax, hansı disklər qoyarsınız? Ümumiyyətlə, hansı rəng yaraşar? Aşağıda şərhlərə qeyd eləyin. Həm də maşın sahibinə də fikirləri oxutacaq, görək. Bəlkə sizin daha maraqlı bir fikriniz var. Bir də bunların təhlükəsizlik kəməri olmur. Yəni kəmər məcburi deyil. Bunu aldınsa kəmər taxmağa ehtiyac yoxdur, dəyərli izləyicilər. Necə, Nazlı xanım? Ha, bunu alsan kəmər taxmaq lazım deyil. Bu rus divanları ilə bizim alıcılarımıza təklif olunur deyə bilmirəm. Olunmur. Maşın sahibi satmır. Deyir ki, 40 min manat, bax bu avtomobilə pul sayıblar. Mən satmamışam. Çünki baba yadigarıdır. Müqəddəsdir mənim üçün. Yəni, kişiyə yaraşan bir iş deyil. Ona görə deyir ki, mən satmıram. Sadəcə istərdim ki, bax bu avtomobilin, yəni məndə olduğunu da bilsinlər. Və inşallah yığır bizi aldığımız məlumata görə, düzdür mü? Bu maşını satsaydılar, dostlar, bizə baxan izləyicilərimiz, siz necə 40 min manat sayardınız bu avtomobilə? Bagajına baxaq. Bagajı görək bunların. Ehtiyat hissələri var bagajında. Yəni maşın hal-hazırda yığılma mərhələsindədir. İnşallah ki, yığılandan sonra qismət olsa görərik maşın hansı bir formada olacaq. Bəli, dəyərli izləyicilərimiz, bir maraqlı Pabeda sizə çəkdik, göstərdik. Yeri var, ləzzətlidir. Biz Göyçay maşın bazarındaydıq, çəkilişlərimizi bitirmişdik. İnşallah gələn həftənin 5-ci günü hər birinizi Göyçay maşın bazarında gözləyəcək. Bugün yetərincə bazarda alıcı oldu. Alıcı var idi, maşın lazımdır. Gətirin maşınlarınızı, odur ki, satmağa Göyçay bazarına. Bax, bu da əlaqə nömrəsi 050-627-4683. Zəng vurun, həm gətirin maşınınızı çəkək, avtomobil TV izləyicilərinə göstərək, həm də buradakı alıcılara təklif edin. Sağ olun.